أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. قال رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. صدق الله العلي العظيم. السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين الذين بذلوا مهاجهم دون الحسين. اللهم صل على محمد وآل محمد وعجل فرجهم الشريف وفرجا به. السلام عليكم ورحمة الله وبركاته. رجاء اللهم رحمتي ومغفرته olsun. الزهراء تبنين عزيز تماشاتي وإزلايجلارنين üzerine. Bilin ki, keçən dəfəki çıxışımızda qeyd etdik ki, ağıl və ağıldan, ağıl və ondan sonra əməl etməzdən əvvəl təfəkkür haqqında danışdıq və mövzumuz bəsit və mürəkkəb cahiliyyə haqqındaydı. Cahiliyyə ilə nə cür mübarizə aparmaq lazımdır və hansı amillər və səbəblər şərait yaradıb modern cahiliyyənin yaranmasında və s. və ilahı. Bugünkü söhbətimiz bundan ibarətdir ki, indiki zamanda təkəbbür və imperialist informasiyası qərbdə və şərqdə çulğalayıb nəzarətdə saxlamadığı dövrdə insanın cahiliyyə xəstəliyindən qurtarıb xilas etmək mümkündür mü? İlk sual bundan ibarət. İkincisi, zülmətlər içində itmiş insanın həqiqi işığa, nura, şəfəqə yönətmək olacaqmı? İslam dini bizə buyurur ki, bəli, buna nəinki ümid var, hətta bu uca Allahın iradəsi və onun Cəllə Cəlalın haqq vədidir ki, insanları Allah da Allah zülmətlərdən nura çıxaracaq. Və bu cahil kütlənin, cahil bəşəriyyətin elm və təhsilə və bilikli olmağa Allah da Allah hər zaman Qur'an-ı Kerimdə qeyd etdiyi kimi yönləndirir. Yəni, insanlar ağıldan istifadə edərək elm və təhsil almalıdır. Və elm və təhsilin sayəsində insanlar zülmətlərdən nura çıxa bilərlər. Bataqlıqda xilas ola bilərlər. Lakin necə? Burada misallar vardır və bu misallara başlamazdan əvvəl, bu məsələlərə aydınlıq gətirməzdən əvvəl, ilk öncə siz əzizlərin nəzərinə bir neçə ayəni çatdırmaq istərdim. Həmin bu ayələrin əsasında İmam Hüseyn əleyhissalamın mübarizəsi nədən ötürüydü? Və həmin o insanlar ki, İmam Hüseyn əleyhissalamla mübarizə aparmışdılar və müharibə aparmışdılar, onların məqsədləri nə idi? Və onlar necə insanlar idi? Və bizim bugünkü dövrümüzdə də o cür insanlar varmı? Və o cür insanların məqsədi nədən ötürüydü? Lakin pərdə arxasında nə işlərlə məşğul olurlar. Onlara ipucu olaraq siz əzizlərin nəzərinə ayələri ilk öncə çatdırmaq istəyirəm. Allah Taala Qaf surəsinin birinci ayəsində buyurur ki, Qaf and olsun məcid, yəni əzəmətli Qur'anı. Sonra Allah Taala Vaqiə surəsinin 77-ci ayəsində buyurur ki, həqiqətən bu kərim, yəni kəramətli olan Qur'andır. Qur'an kəramətlidir. Sonra Allah Taala yenə də buyurur Yasin surəsinin 1-ci ayəsindəki Yasin and olsun hikmətli Qur'anı. Deməli, 3 ayədən belə məlum olmuş. Allah Taala buyurur ki, bu Qur'an-ı Kerim ki, siz insanlar üçün nazil etmişəm. Allah Taala nazil etdiyi Qur'an əzəmətlidir. İkincisi, Qur'an kəramətlidir. Üç, Qur'an hikmətlidir. Yəni, bu Qur'an-ı Kerim
adi ve sıradan gelme bir kitap değil. Allah tarafından nazil olmuş bir müqəddəs kitabdır ki, həm əzəmətlidir, həm kəramətlidir, həm hikmətlidir. Sonra Allah Teala nə buyurur İbrahim suresinin 1-ci ayəsində? Bu sənə doğru nazil etdiyimiz bir kitabdır ki, yəni Quran-ı Kerim doğru nazil etdiyimiz, doğru bir kitabdır. Ayrıcə nə buyurur? İnsanları, yəni bu doğru nazil etdiyimiz kitabına insanları, həmin bu Quran-ı Kerimin vasitəsilə zülmətlərdən nura çıxararsan, insanları zülmətlərdən nura çıxarasan, yəni bu Quran-ı Kerimin vasitəsilə insanlara ki, Allah da Allah gözəl nimət ağıl vermişdir, insanlar təhsil alaraq, elmə sahiblənərək, elmə yiyələnərək bu Qur'an-ı Kerim'i oxuduqları zaman nə olacaq? Bu Qur'an-ı Kerim'in vasitəsilə insanlar zülmətlərdən nura çıxar. Zülmət təkcə günahlardan deyil. Zülmət, zülmdən, zülmətlərdən məqsəd, yəni zalim və azğın zahirən iman gətirmiş şəxsiyyətlərin də əlindən nə olur insan nicat tapır. Lakin necə? Bunların suallar yaranır, çoxlu suallar yaranır. Və Allah Teala bizə buyurur ki, Bəqərə suresinin 256-cı ayəsinə baxdığımız zaman bunu bizim diqqətimizə çatdırır. Buyurur, hər kəs tağutu inkar edib Allaha iman gətirərsə, heç vaxt qırılmayan ən möhkəm dəstəkdən yapışmış olar. Allah eşidəndir, biləndir. Hər kəs tağutu inkar edib Allaha iman gətirərsə. Allah Teala bundan əvvəlki çıxışlarda da dedi ki, Allah Teala buyurdu, Allaha itaat edin və onun peyğəmbərinə itaat edin. Allaha iman gətirin və onun peyğəmbərinə iman gətirin. Allah Teala'dan və onun peyğəmbərindən sözdə, əməldə və digər işlərdə önə keçməyin və bu kimi ayələr siz əzizlərin nəzərinə çatdırmışdır. Bugünkü ayələrdə də qeyd etdi ki, Qur'an-ı Kerim əzəmətlidir, Qur'an-ı Kerim kəramətlidir, Qur'an-ı Kerim hikmətlidir. Bu kitabın vasitəsi ilə insanlar zülmətlərdən nura çıxar. Məsələ buradadır. Həmin o insanlar zülmətlərdən nura necə çıxa bilər? Necə Allah Teala bizim üçün yol qoymuşdur? Əvvəl Qur'an-ı Kerim və sonra Peyğəmbərin əhl-i beyti. Biz Allah Teala'nın bizə göndərdiyi Peyğəmbəri sallallahu aleyhi və aleyhi və səlləmin buyurduğu şərəfli və əzəmətli hədislərini dinlədiyimiz zaman, qulaq astığımız zaman biz çox gözəl şəkildə anlaya bilərik ki, Peyğəmbərin vəfatından sonra əhl-i beytdən möhkəm yapışmaq lazımdır. Həm Qur'an-ı Kerim, həm də əhl-i beyt. O insanlar ki, Allaha və onun Peyğəmbərinə deyir, biz iman gətirmişik. Məsələn, baxaq, bəzi ölkələrdə görürük ki, belə biz Allaha və onun Peyğəmbərinə iman gətirmişik. Məsələn, Qurban bayramını keçirirlər və yaxud da fitr bayramlarını gözəl keçirirlər. Lakin İmam Hüseyn əleyhissalamın əzadarlığına gəldikdə məhdudiyyətlər yaradırlar və bu məhdudiyyətləri yaratmaqdan ötürü hər cür hilələrdən və bəhanələrdən istifadə edirlər ki, insanlar öz dini inancıları ilə məşğul olmasınlar, dini inancılarına meyillənməsinlər. Bunun əslində məqsəd İmam Hüseyn əleyhissalam və Peyğəmbərin əhl-i beyti ilə mübarizə aparmaqdır. Necə o dövrdə Peyğəmbərin sözünü dinləmədilər, Peyğəmbərin vəsiyyətinə əməl etmədilər ki, Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm dünyasını dəyişəndən sonra qızı xanım Zəhra sallallahu aleyhi və aleyhi zülm olundu.
onun haqqı qəsb olundu və onu şəhadətə yetirdilər ki, Allahın lənəti olsun onun qatillərinə. Və həmçinin Həzrət Əleyhisselam haqqında da qısaca olaraq qeyd etdi ki, Həzrət Əleyhisselam da cəmiyyəti həmin dövrdəki insanlar həmin ədalətli, düzgün hakimiyyətə hələ hazır deyildilər. Və ona görə də Həzrət Əleyhisselamın duyduğu haqq kəlamları qəbul etmirdilər. Onlar insanlar öyrəşmişdi rüşvətə və yaltaqlığa, şöhrətpərəstliyə və mal mülkə. Allahın ədalətini sadəcə olaraq dildə deyildilər ki, biz Allahın və onun Peyğəmbərinə iman gətirmişik, sübutumuz nədir? Baxın, namaz qılırıq, oruç tuturuq. Məsələn, həccə gedirik və bu kimi ibadətlər, lakin imaməti qəbul etmirdilər. Allah Taala nə buyurub? Allah Taala buyurub ki, Peyğəmbərə hörmət edin, Peyğəmbərin dediklərini yerinə yetirin. Peyğəmbərimiz nə buyurdu sallallahu aleyhi və səlləm? Məndən sonra sizin üçün iki ağır əmanət qoyuram, Qur'an-ı Kerim və Əhl-i Beyt. Və insanlar nə etdilər? Əhl-i Beytdən kənanlaşdılar. Nəinki kənanlaşdılar, hətta Əhl-i Beyti qətlə yetirdilər. Necə ki, İmam Hüseyn əleyhissalamı şəhid etdilər. Həmin o kəsdə ki, iman gətirmişdilər. Mövzumuz bundan ibarətdir. Hər kəs tağutu inkar edib, Allaha iman gətirərsə, tağutu inkar etmək. İmam Hüseyn əleyhissalam kimi inkar etdi? Tağutu. Bax, o tağut kim idi? O tağut ki, deyidi, mən möminlərin əmiriyəm. O tağut deyil ki, həqiqətən də Peyğəmbərin yerində layiqli məqamda əyləşən şəxs mənəm. Nəinki İmam Hüseyndir və İmam Hüseyn mənə tabi olmalıdır. Amma İmam Hüseyn əsəmdə buydu, orada Allah Taalanın ailəsidir. Hər kəs tağutu inkar edib Allaha iman gətirərsə, heç vaxt qırılmayan ən möhkəm dəstəkdən yapışmış olar. Həmin bu İmam Hüseyn əleyhissalamdır ki, bu möhkəm dəstəkdir ki, günün bu gününə kimi İmam Hüseyn əleyhissalamın keçmişdən ta inki indiki dövrümüzə kimi hər nə qədər onun məclislərinə məhdudiyyətlər qoyulub, onun məclislərinə əzadarlıqlarını keçirmək istəyən şəxsiyyətlərə zülümlər, vəziyyətlər, həbslər və cəzalar olub, lakin Allah Taala buyurur, hər nə qədər kafirlər, müşriklər, münafiqlər Allah Taalanın dininin işığını, nurunu söndürmək istəsələr, əksinə onlar öz işıqlarını söndürmüş olarlar. Yəni, onlar özlərinə tələb olmuş olarlar. Nəinki Allah Taalanın dininə. Və ardıcan bu ayəndə siz əzizləri nəzərinə çatdırmaq istərdim ki, Bəqərə surəsinin 11, 12 və 13 ayələrində nə buyurur Allah Taala? Kimin aqlında? Deyir, yer üzündə fəsad törətməyin. Deyildiyi zaman deyərlər ki, biz ki, ancaq xeyrxahlıq edənlərik. Yəni, biz xeyrxah işlər görürük. Biz deyirik, müsəlmanlar gözəl, refah içində yaşasın. Biz xeyrxah işlərlə məşğuluq, deyirlər. Allah Taala buyurur, sözsüz ki, onlar fəsad törədənlərdir. Onlar sadəcə zahirdə deyirlər ki, biz yeryüzündə yaxşı işlərlə məşğuluq. Baxın, şərait yaratmışıq. Məsələn, bəzi ölkələrdə deyirlər, baxın, məscidlərə getmək olur. Və yaxud da, baxın, fitr bayramını keçiririk, qurban bayramını keçiririk və s. və ilaxır. Heç bir şey yoxdur. Halbuki, əsr həqiqətdə Əhl-i Beytə və onun məktəbinə zülm olunur. Və ardıcan nə buyurur Allah Taala? Buyurur ki, bu insanlar iman gətirdiyi kimi siz də iman gətirin. Yəni, necə möminlər Allaha və onun Peyğəmbərinə iman gətirib, siz də həqiqi iman gətirənlərdən olun. Deyildiyi zaman, onlar nə deyənlər? Biz də səfəhlərin iman gətirdikləri kimi iman gətirək. Yəni, onlar möminlər ki, iman gətiriblər, onları istihza edərlər. Onları səfəh adlandırarlar, dəli adlandırarlar. Allah Taala buyurur, doğrusu onlar səfəhdirlər, lakin bunu bilmirlər. Çox qəribədir, insanlar Allah Taala əvvəlki
çıxışlarımızda da qeyd etdik ki, Allah Taala dəfələrlə buyurur insanlara ki, keçmişə baxıb, keçmiş ümmətlərə baxıb, insanlar onlardan öyüd, nəsihət götürsünlər, nəticə çıxarsınlar. Bu haqda danışmışdı. İnsanlar çox unutqandırlar. Həqiqətən də düşünmürlər ki, insan öləcək. Heç bir şəxs qalmayacaq. Və bu ölümü bildikləri halda yenə də yer üzündə fitnə fəsad törədirlər. Və iman gətirənləri səfih adlandırırlar. Və İmam Hüseyn əleyhissalamın məktəbində bəzi ölkələrdə məhdudiyyətlər qoyurlar ki, İmam Hüseyn əleyhissalamın məclisləri və əzadarlıqları keçirilməsin. Halbuki əslində onlar özləri üçün həm bu dünyada, həm ahirətdə məhdudiyyətlər yaradırlar. Çünki hər bir şəxs rəhmət sahibi ola bilmir. Rəhmət sahibi olmaq hər bir şəxsə nəsib olmur. Onlar əksinə özlərinə lənət qazanırlar. Çünki kim İmam Hüseyn əleyhissalamın məktəbi ilə mübarizə aparıb, sonda məğlub olmuşdur. Bu məsələni deyək ki, insan, Allah Taala insana ağıl kimi gözəl nemət bəxş etmişdir. Və ağlın inkişafı qeyd etdi ki, təhsil və elmdir. Və bu təhsil elmi almaqdan ötürü indiki dövrümüzdə gərək sosial problemlər də öz həllini tapmış olsun ki, insanlar gözəl şəkildə təhsil və elmdən istifadə edə bilsinlər, təhsil və elmdən yələnə bilsinlər. Əgər sosial problemlər öz həllini tapmayıbsa, insanlar təbii ki, dolanmaq üçün yaşamaqdan ötürü sosial problemlərin həllini aradan qaldırmaq üçün işləməyə məcbur olacaqdır. Və ağlın inkişafı bu anda nə olur? Təhsil verimindən uzaqlaşdığı müddətdə inkişaf etməsi dayanır. Və ikinci söhbət nə deyə ibarət? Əməldən qabaq təfəkkür etmək. Yəni, Allah Taala bizdən dəfələrlə buyurub, Allah Peyğəmbəri də buyurub ki, Allah Taala insanlardan əməldən əvvəl düşünməyi istəyir. Sən ki, deyirsən, Allah və onun Peyğəmbərinə və Əhl-i Beytinə iman gətirdin, necə iman gətirmisən? O kəslər kimi iman gətirmisən ki, onlar İmam Hüseyni dəvət edirlər, sonra İmam Hüseyn əleyhissalamı meydanda tək qoydular. Büyünkü dövrümüzdə də insanlar ki, deyirlər, biz iman gətirmişik Allaha və onun Peyğəmbərinə və Əhl-i Beytinə, İmam Zaman Ağa Əccəlallahu Fərəcəhu Şərif gəlsin. İndi İmam Zaman Ağa gələndə də o dövrdəki kimi İmam Hüseyn əleyhissalamı tək qoydurlar ki, tək qoyacaqlar. Ya necə? Yoxsa həqiqi iman gətirənlərdir ki, İmam Zaman Ağanı tək qoymayacaqlar. İmam Zaman Ağa ilə tağutlarla mübarizə aparacaqlar, tağutlarla müharibə aparacaqlar. Yoxsa tağutların mülkünə aldanacaqlar. Necə ki, o dövrdə İmam Hüseyn əleyhissalamı bəzi qəbilə başçıları, bəzi qazilər, bəzi alimlər, qazi yəni şəri hakimlər yəni. Şəri hakimlər və bəzi valilər İmam Hüseyn əleyhissalamı nə etdilər? Dünya malının müqabilində İbn Ziyada satdılar. Necə ki, İmam Həsən əleyhissalamı ordusunu başlığı kim eləydi? İbn Abbas, Peyğəmbərə əmsi oğlu İbn Abbasın oğlu Ubeydullah İbn Abbas. Həmin Ubeydullah İbn Abbas idi ki, onun oğlanlarını Muaviyə lənətullah qətlə yetirmişdi. Sonra nə oldu? Həmin bu Ubeydullah ibn Abbas pul müqabilində İmam Həsən əleyhissalama xəyanət edib ordunu başsız qoydu. Və həmin o şəxsi ki, oğlunun qatilindən pul alıb meydanı tərk etdi. Bu cür iman gətirmək lazımdır. Yoxsa İmam Həsən əleyhissalamın yanındakı sahabələr kimi İmam Zaman Ağa Əccəlallahu Fərəcəhu Şərifə də İmam Hüseyn əleyhissalamın yanındakı sadiq, imanlı, ağıllı,
əməldən əvvəl təfəkkür etmək qabiliyyətinə malik olan sahabələr lazımdır. Və əməldən əvvəl dedik təfəkkür etmək lazımdır. İslam bizi təfəkkürə, axır aqibəti düşünməyə dəvət edir. İmam Həzrət Əmirəl-Müminin Əli ibn Əbi Talib əleyhissalam buyurur, təfəkkür insanı yaxşı işlərə və onlara əməl etməyə dəvət edir. Uca Allaha and verir öz izzətinə, cəlalinə və Seyyid-i Şühədə əleyhissalatu vəssalamın hörmətinə bizləri İmam Zaman ağanın əccəlallahu fərəcəhu şərifin ağıllı, təfəkkürlü, imanlı, əxlaqlı, həyalı və sadiq və düz danışan xidmətçilərindən qərar versin. Əssalamu aleykum və rəhmətullahi və bərəkatuh. Ya Ali, ya Zəhra.